Azərbaycan Sağlamlıq və Termal Turizmə Dəstək Assosiasiyasının mətbuat xidmətindən bildirilib ki, qlobal sağlamlıq hamı üçün şüarı altında gerçəkləşdiriləcək tədbirdə Qlobal Sağlamlıq Turizmi Şurasına üzv 25 ölkənin Milli Sağlamlıq Turizm Qurumlarının rəhbərlərindən, müalicəvi sağlamlıq sektoru üzrə baş menecerlərdən, aparıcı ekspertlər və nüfuzlu alimlərdən ibarət ümumi sayda 150 nəfər xarici və yerli qonağın iştirakı nəzərdə tutulur. 5-ci assambleyada quruma yeni sədr seçilməsi və sonda Bakı deklarasiyasının qəbul olunması nəzərdə tutulur. Forum rəsmi görüşlər və danışıqlar, plenar və panel iclasları, yerli və xarici sağlamlıq turizm məsələlərinin sərgisindən sonra xarici nümayəndələrinin Naftalan, Qalaaltı, Duzdağ və İsti Su Müalicəvi Sağlamlıq Mərkəzlərinə tanışlıq səfəri təşkil ediləcək. Məlumat üçün bildirək ki, Qlobal Sağlamlıq Turizm Şurası 2013-cü ildə Monakoda keçirilən Beynəlxalq Tibbi Səyahət Konferansında Türkiyə Cumhuriyyətinin təşəbbüsü ilə təsis edilib və İndiyyətək Təşkilatın 4 zirvə toplantısı qismində sayılan forumu keçirilib. Qlobal Sağlamlıq Turizm Şurasının 60-a yaxın üzvləri sırasında Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Türkiyə, Polşa, Yunanıstan, Macaristan, Bolqarıstan, Rusiya, Ukrayna, Gürcüstan, Çin, Hindistan, İran, Qazaxıstan, İordaniya, Səudi Ərəbistanı və başqa nüfuzlu ölkələr təmsil olunur. Azərbaycan Sağlamlıq və Termal Turizmə Dəstək Assosiasiyası Qlobal Sağlamlıq Turizm Şurasında Azərbaycanın ləyaqətlə təmsil edir və 2014-cü ildən etibarən bu təşkilatın idarə heyətinin üzvüdür. 2018-ci ilin aprelində Qlobal Sağlamlıq Turizm Şurasının Türkiyədə keçirilən növbəti zirvə toplantısında Azərbaycan Sağlamlıq və Termal Turizmə Dəstək Assosiasiyasının sədri Ruslan Quliyev bu beynəlxalq qurumun prezidenti seçilib və Azərbaycan Respublikası qeyd olunan mötəbər təşkilata rəhbərlik etmək hüququ ilə növbəti sahib ölkə qismində təsdiq edilib. Qeyd edək ki, Qlobal Sağlamlıq Turizm Şurası forumunun Azərbaycanda keçirilməsi ölkəmiz üçün regional və beynəlxalq miqyaslı mühüm və praktiki əhəmiyyət kəsb edir. Belə ki, Azərbaycanın beynəlxalq arenada artan nüfuzunun məntiqi davamı qismində təqdim olunacaq bu tədbirdə Respublikanın müalicəvi sağlamlıq turizm sahəsində mövcud potensialı, real imkanları və perspektivləri nümayiş etdiriləcək. Həmçinin ölkəyə yeni keyfiyyətdə turist axınına nail olması ilə yanaşı, bu sahəyə xarici və daxili investisiyaların cəlb edilməsinə zəmin yaranacaq. Forum aprelin 22-sində öz işinə başlayacaq.